Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Son günlər müzakirə olunan məsələlərdən biri də mülk kağızı əkupça olmayan evlərdir. Belə ki, bir çox çıxarışsız evlərin sənədləşdirilməsi mümkün olsa da, qaz və neft kəmərinin üzərində tikilən evlərin sahibləri sənəd ala bilməyəcəklərindən narahatdırlar. Milli Az xəbər verir ki, Global Info Az'a danışan əmlak məsələləri üzrə ekspert mülkədar Rüstəmovun fikrincə, bu məsələdə zamanında evi, torpağı sənədsiz alan şəxslər günahkardır. O deyib ki, vaxtında sənədli mülk almaq lazım idi. Dövlətin qanun qaydası var, əgər bir evin, torpağın çıxarışı yoxdursa, o torpağı almayın. Çünki sabah dövlət mülkiyyətinizi tanımayacaq. Bunlar da öz başına addım attılar, ucuz torpaqlar əldə etdilər ki, irəli düşsünlər. Beləliklə də neft ərazilərinə girdilər, bələdiyyənin qanunsuz torpaqlarını aldılar. Bundan sonra da rüşvət verib, ev tikdilər. Axırda aqibətləri belə oldu. Xüsusilə Binəqədi, Sabuncu rayonlarında bəzi ərazilərdə torpaq yaşayış üçün yararsız hesab olunur. Neft ərazisi isə yaşayış üçün ümumiyyətlə yararsızdır, ekoloji cəhətdən zərərlidir. Orada insanın yaşaması qeyri-mümkündür.